Hazreti Ali Aleyhisselam'ın Şeyh Sadık'un nəql elədiyi bu xütbədir ki, həqiqətən Ramazan ayının haqqında söylənilmiş ən gözəl cümlə quruluşlardır ki, Hazreti Ali Aleyhisselam Ramazanı təqdim eləyir. Bismillahirrahmanirrahim. Ya eyyuhən nas, inna hazəş şəhrun fəzzələllahu ələ sairə şuhur kəfəzlinə əhləl beyt ələ sairin nas. Ey cəmaat, bu ay ki siz bu aya daxil olubsunuz, bu ay sıradan bir aydır. Bu ayı Allah Teala bütün aylardan üstün qərar veribdi, necə ki biz əhl-i beyti insanlardan fəzilətli qərar verib. Siz təsəvvür edin, Peyğəmbərlə sıravi insanların nə qədər fərqi var? Yəni, heç müqayisə olunmaz. Mübarək Ramazan ayından da başqa ayların o qədər fərqi var. Yəni, Quran-ı Kərimdə yeganə adı çəkilmiş aydır. Şəhr-ü Ramazan, əlləzi unzilə fihil Quran, yəni bu aydan başqa Quran-ı Kərimdə heç bir ayın adı çəkilməyibdir. Və huvə şəhrun yuftəhu fihi əbvabus səma. Bu elə bir aydır ki, göyün qapıları sizin üzünüzə açılıbdır. Və əbvabur rəhmə və rəhmət qapıları da sizin üzünüzə açıqdır. Və yuğləqu fihi əbvabun neyran. Bu ayda cəhənnəmin qapıları sizin üzünüzə bağlanıbdır. Və o ki, buyurur ki, səmanın qapıları, göyün qapıları sizin üzünüzə açıqdır. Həzrət Əli Aleyhisselam onu bu cür izah edir. Və huvə şəhrun yusməu fihi dua. Bu elə bir aydır ki, bu ayda dualarınız eşidilər. Və yüstəcabu fihi dua. Dualarınız da qəbul olar. Və yurhamu fihil buka. Bu ayda ağlayan göz yaşlarına Allahın rəhməti şamil olar. Və huvə şəhrun fihi ləylətu. Nəzələtil məlaikətu fihə minəs-səmə. Bu elə bir aydır ki, göyün mələhləri yer üzünə nazil olarlar. Nə üçün nazil olarlar? Fətusəllimu ələ saimina və saimat biizni rəbbihim ilə mətləil fəcri və hiyə leylətul qadr. Mələhlər yer üzünə nazil olarlar, oruç tutan müminə, qadın və mümin kişilərə Allahdan salavat və rəhmət istəyərlər. Və o gecə Qədir gecəsidir. Quddirə fihə vilayəti qəblə ən xulqə Adəmu əleyhissalam bi əlfəy amin. Həzrət Əli əleyhissalam mübarək Ramazan ayını həm də vilayət ayı kimi qeyd edir. Buyurur ki, mənim vilayətimdə, bizim vilayətimizdə bu ayda təqdir olunubdur. Özdə Həzrət Adəmin yaranışından 1000 il qabaq. Yəni Allah Teala hələ Həzrət Adəmi yaratmamışdan 1000 il öncə bizim vilayətimizi təqdir eləyibdir bu ayda, mübarək Ramazan ayında. Siyamı yomiha əfsəlu min siyami əlfi şəhərin. Bu gündə bir gün oruç tutmaq başqa günlərdə 1000 ay oruç tutmağa bərabərdir. Vəl əməlu fihə əfsəlu min əməli fi əlfi şəhərin. Bu ayda bir əməl yerinə yetirmək başqa ayda 1000 ay əməl yerinə yetirməyə bərabərdir. İbadəllah, innə şəhrəkum ləysə kəşşuhur. Allahın bəndələri, bu yaşadığınız ay sıradan bir ay döy. Əyyamuha əfsəlul əyyam və ləyalihi əfsəlul ləyali və saatuhu əfsəlul saat. Bu günü, bu ayın gecələri çox dəyərli gecədir, bu ayın gündüzləri çox dəyərli gündüzdür, bu ayın zamanları, anı, saadı, saniyələri çox dəyərlidir, bunun qədrini bilin və bu ayda şeytan bağlı və məhbusdur. Əyyuhəs saim, tədəbbər əmrəkə fə innəkə fi şəhrikə haziz zəyf rabbik. Həzrət Əli Aleyhisselam hələ əməl tapşırmadan bizi təfəkkürə və özümüz haqqında düşünməyə çağırır. Deyir ki, ey oruç tutan, özün haqqında düşün ki, sən bu ayda Allahın qonağısan. Onzur keyfə təkunə fi ləylikə və nəharik. Yaxşı fikirləş, bir daha düşün ki, bu ayın gecə gündüzlərini nə ilə məşğul olacaqsan. Və keyfə təhfuzu cəvarihikə ən məasi rəbbik. Və diqqətli ol ki, bədən üzvlərini bu ayda ilahi məsiyyətdən qoruyasan. İndi Həzrət Əli Aleyhisselam deyir ki, gecə gündüzünü necə keçir? Əvvəl deyir, gecə gündüzün haqqında düşün,
ki bu ayın gece gündüzü sıradan bir gece gündüzdür. Sonra buyurur ki bu ayda neyine? Eyyuhassaim, tegarrab ilallah bitilaveti kitabihi fi leylike ve neharik. Ey oruç tutan, bu ayda Allah'ın kitabını tilavet eləməklə Allah'a yaxınlaş. Yani İmam Baqir aleyhisselam ki buyurur, her şeyin baharı var ve Kur'an'ın baharı da Ramazan ayıdır. Ve insan Kur'an'ın bəhrələnsi, ha vaxt oxusa bəhrələnər. Hazreti Ali aleyhisselam Kur'an oxumaq haqqındakı tövsiyələr eləyir. Buyurur ki, Kur'an oxuyanda adamdan bir şey azalar, bir şey çoxalar. Yani insanın bir dənə mənfi xüsusiyyəti azalar, bir dənə müsbət xüsusiyyət insanda yaranar. Həmişə təsirlidir Quran-ı Kerim. Amma Quran-ı Kerim bu ayda xüsusilə təsir eləyir. Ona görə bu ayı tapşırırlar. Fə innə kitabəllah şafiun müşəffiun yəşvəu yəvməl qiyaməti li əhli tilavətihi. Allah'ın kitabı öz oxuyanı üçün şafi edir, şəfa verəndir. Hər kəs bu Quranı oxusa, Quran qiyamət günü ona şəfaətçi olar. Yəlunə dərəcatil cənnəti bi qiraəti ayati. Bu insanın, Quran oxuyan, Quran tilavət eləyən insanın hər ayə oxuduqca cənnətdəki məqamı ucalar. Hazreti Ali aleyhisselam davam edir sözünə. Eyyuhas saim, fə innəkə fi şəhri siyamukə fi məhfruzun, nəfəsəkə fihi təsbih. Ey oruç tutan, bu ayda oruç məhfruzdur, yəni vacibdir, amma fəzilətlidir. Nəfəsləriniz sizin təsbihdir, yuxularınız ibadətdir. Və taət kum fihi məqbulə. Ən maraqlısı budur ki, sizin itaətiniz bu ayda qəbuldur. Və zünubikə fihi məğfurə, günahların bağışlanıbdır. Və əsvatikə fihi məsmuə, sənin səsin, yəni Allahı çağırmağın, ya Rəbb deməklərini Allah eşidir. Və ləqəd səmiətu həbibi Rəsulillah sallallahu aleyhi və aleyhi və səlləm, yəqulu innə lillahi təbarək və təala ində fitri kulli leylətin min şəhri Ramazan ütəqaə minən nar. Hazreti Ali aleyhisselam Peyğəmbərdən nəql edir artıq. Deyir ki, mən Allahın Rəsulundan eşitdim ki, Ramazan ayının hər iftar vaxtında, yəni hər günü, axşam saatlarında bir dəstə insan cəhənnəm ateşindən azad olunur. Yəni Allah Teala onları bağışlayır. La ya'lamu ədəduhum illəllah və fi ilmi qeybi indəhu. Bunun sayı da o qədər çoxdur ki, heç kim bilmir. Fə izə kana ahru leylətin minhu utiqə fiha mislu ma utiqə fi cəmiihi. Ramazan ayının son gecəsində Allah Teala məsəl üçün 29 günündə nə qədər insan bağışlamışdısa da 30-cu günündə bir onu qədər insan təkrar bağışlayır Allah Teala. Fəqamə iləyhi rəculun min həmədan fəqalə ya əmir əl-müminin zidna mimmə həddəsəkə bihi həbibukə fi şəhri Ramazan. Orada insanlar Həzrət Əli Aleyhisselamı dinləyirdi, bir kişi coşa gəldi. Həzrət Əli Aleyhisselam bu cür ki sayırdı, dedi, ya əmir əl-müminin, qardaşın Peyğəmbərin sənə danışdıqlarından bizə daha artıq danış. Yenə eşitmək istəyirəm, Peyğəmbərdən başqa nə eşitdin? Fəqalə nəəm, Həzrət Əli Aleyhisselam buyurdu, bəli, səmiutu əxi və ibnə əmmi Rəsulillah sallallahu aleyhi və aleyhi və səlləm, yəqulu mən samə şəhrə Ramazan, fəhəfizə fihi nəfsəhu minəl həram dəxələl cənnə. Mən qardaşım Rəsulullahdan eşitdim ki, hər kəs bu ayda oruç tuta və özünü, nəfsini haramlardan saxlaya cənnətə daxil olubdur. Yenə də deyir ki, ya Əli, bizə Peyğəmbərin sənə danışdığından bizə yenə danış. Qalə nəəm. Səmiyyətü xəlili Rəsulillah sallallahu aleyhi və aleyhi və səlləm yəqulu mən samə Ramazan imanən və ihtəsəmən dəxələl cənnə. Mən Peyğəmbərdən Allahın Rəsulundan eşitdim ki, hər kəs bu ayda imanla oruç tutsa, imanla oruç tutsa, cənnət ona vacib olar. Qalə həmədaniyyü ya əmir əl-müminun zidna mimma həddəsəkə bihi xəlilukə fi hazihi şəhər. Fəqalə nəəm, dedi ki,
yenə danış Peyğəmbərin sənə öyrətlərindən. Əleyhissalam buyurdu, bəli, səmiyyətü seyyidül əvvəlinə vəl axirin, Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm, yəqulu mən samə Ramazanə fələm yuftir fi şeyin min leylətihi ələ həramin dəxələl cənnə. Mən əvvəl və axırların ağası seyyidi olan Hazreti Ali Aleyhisselam'da her cümlesini artırdıqca Peygamberin tərifini artırır. Əvvəl və axırın seyyidi və ağası olan, yəni bütün insanların seyyidi və ağası olan Allah'ın Resulundan eşitdim ki, kim bu ayda oruç tuta və axşam orucunu açandan sonra haram bir şey yiyib içməsə, Allah Teala onu cənnətə daxil elər. Fəqalə Həmədaniyyü Ya Amir el-Muminin zidna mimma haddasaka bihi Seyyidul Evvelin vel Ahirin fi hazihi şehr. Feqala na'am semi'tu afsal el-enbiya'i vel mursalin vel melaikata el-mugarrabin yaqul inna Seyyidul Vesiyyin yuktalu fi Seyyidish Şuhur. Hazreti Ali Aleyhisselam buyurur ki evvel ahir bütün insanların ve bütün peygamberlerin, hatta mukarrab meleklerin seyyidi ağası olan Allah'ın Resulundan eşittim ki bu ayda Seyyidül Vesiyyin şehit olacaktı. Seyyidül Vesiyyin kimdi? Hazreti Ali Aleyhisselam. Yani bütün peygamberlerin vesisi var idi. Ve bizim Peygamberin de vesisi var idi. Onların hamısının ağası, seyyidi, aksakalı, böyüğü Hazreti Ali Aleyhisselam'dı. Fəqultu ya Resulallah, dedim ey Allah'ın Resulü, Hazreti Ali Aleyhisselam deyir. Fəma seyyidü şuhur ve mən seyyidül vesiyyin. Dedim ey Allah'ın Resulü, ayların ağası hansıdır? Vesilerin seyyidi kimdir? قال اما سيد الشهور فشهر رمضان واما سيد الوسيين فانت يا علي ayların ağası seyyidi ən hörmətlisi mübarək Ramazan ayıdır amma vəsilərin seyyidi də sənsən ya Ali peyğəmbər Hazreti Ali Aleyhisselam təqdim edir fəqultu ya Resulallah fəinnə zalikə ləkain Hazreti Ali Aleyhisselam soruşacağını deyir ki, ya Resulallah bu baş verəcək mi? Yəni heyrətlə deyir, inkar eləmədən. Peyğəmbər buyurur, ey varəbbi, bəli and olsun Rəbbimə, bu belədir, danışdıqlarım kimidir, yəni həqiqətin özüdür. Yəni mənim şəhadətim də içində Həzrət Əli Aleyhisselam buyurur. İnnəhu yənbisu əşqə ümməti. Bu hadisəni mənim ümmətimin ən bədbəxti icra eləyəcəkdir.